Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Meyxanacı Akşin Fatih yeni əsəblərinə hakim ola bilməyib. Milli Az xəbər verir ki, meyxana ustadı barəsində dedikodu edən adını açıqlamadığı qadın ifaçı barədə yeni sərt çıxışı ilə diqqət çəkib. Akşin bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Lakin çox keçmədən o bu paylaşımını silib. Bu da Akşinin sözü gedən statusudur.